Niye de dostunuz ki? Bayaq Fəritdən soruşuram ki, Aysundan xəbərin var? Deyir, yox. Bu sözlərlə aparıcı Zümrüd Bədəlova Şən Bazar proqramında qonaq olan Aysun İsmailovaya müraciət edib. Aysunun cavabı gözlənilməz olub. Axırıncı dəfə axşam görüşmüşük. Dünən gecə, yəni saat 12-yə qədər bir yerdə olmuşuq. Zümrüd verilişinin digər qonağı qurdu yalan danışmaqda ittiham edib. Fərid bilsin ki, onun çox qız pərəstişkarları Instagramda onu izləmədən çıxartdı. Aysun Zümrüdün qurd barədə son fikirlərinə mənə görə dəyər. Qoy çıxartsınlar, ifadələrini işlədir. Rəqsanənin qızının sözləri qurdun ürəyincə olub. Gördüyün cavab belə olar. Qeyd edək ki, maşın şouda iştirak edən cütlük arasında sevgi dedikoduları dolaşır. Qurd həyat yoldaşından boşanıb. İki oğlu var.